Salamu aleikum. Kanalımın dəyərli izləyiciləri. Axşamınız xeyirli uğurlu olsun. Mən bu gün sizinlə qışlıq geyimləri yığdığım fürslərimi paylaşıram. Bizlərdə bunları necə adlandırırlar bilmirəm. Ancaq Türklərdə bunlara hırç deyirlər. Bunların daha böyük ölçüdə olanları da məndə var. Artıq 10 ildir ki onlardan istifadə edirəm. Əvvəllər bina evində yaşayanda həmin horslarımın içərinə artıq yorğan və yastıqlarımı yığırdım. İndi həyət evində yaşayıram. Artıq yorğan və döşəklərim üçün ayrıca bir otağım var. Həmin horsların içərinə isə qışda yay, yayda qış çəinlərini yığıram. Bu kursları isə türk bloqerlərində gördüm, çox bəyəndim. Oğlum da Türkiyədə idi, tapşırdım, mənim üçün алып gətirdi. Bu kisə dəçələr rəngdlənmiş saulundu. Kisələrə yığmışam, dolabda paltarlarımın arasına qoyuram. Bu səbətlərin qapaqları yoxdur. Ona görə də işlərini belə ağ ilə örtürəm ki, içərisindəki əşyalar tozlanmasın. Mən əvvəllər də dolablarımda paltarlarımın arasına sabunlar qoyardım, ancaq bütün şəkildə. Bunu da bir xanımda gördüm. Artıq 2 ildir ki, mən də bu cür istifadə edirəm. Brandələyib şişələrə yığıram. Görünüt baxımından da çox gözəl görünür. Həm də dolaba açdığımız zaman çox gözəl ətirli i vurur. Mən indi bunları dolaba yerləşdirəcəm. Xanımlar, göz götür dünyasıdır. Hamımız bir-birimizdən yaxşı şeylər götürməliyik. Yəni burada heç bir qəvahat yoxdur. Sizlər də bu güllərləyib şişələrə yığa bilərsiniz. Bəlkə də çoxunuz edirsiniz. Mən ən çox sevdiyim sabunları mavi, ağ və digər rəngdə olan sabunları rəndələyib bucür kiçiklərə yığıram. Görürsünüz, görüntü baxımından da çox gözəl görünürlər. Mən qurşuların çərxsinə qoyuram, ancaq bucürdə qoyuram. Görüntü baxımından gözəl göründüyü üçün bucürdə qoyuram. Bu hırçların bəzilərinin içərisinə qışlıq geyimlər, bəzilərinə isə dəsmal və yataq dəstləri qoymuşam. Əgər xoşunuza gəldisə, bəyəniş əhərsinə basın, yorumlar yazın. Mən tənqidləri açıram. Tənqidlərinizdə yaza bilərsiniz, bildirə bilərsiniz. Mən məlum səbəblər üzündən 5-6 ay kanalımla məşğul ola bilmədim. Buna görə də kanalımın aktivliyi çox düşüb. Sizlər mənə dəstək olub kanalımı aktivləşdirə bilərsiniz. İnşallah tez-tez davamlı olaraq videolar paylaşacağam ki, kanalımın aktivliyi qalsın. Bu gündür bu qədər. Yeni videolarda görüşənədək. Allahə emanət olun.